Daha salamlar olsun. Buradan asakalıma, əmimə, böyük əmimizə təşəkkür edirəm. Mənim canlı yayımı bu günlər izləyib. Sağ olsun, var olsun ki, baxdılar. Və məndə blokda olan videolara da baxdılar. Və çox təşəkkür edirəm ki, asakalımız, bizim əmimiz və əmim uşaqları, əmim qızlarına da xüsusi təşəkkür edirəm ki, bizim evimizə xan plovu yolladılar. Var olsunlar, Allah sizləri var eləsin yataqxanada otağımıza. Allah sizi var eləsin. Və mənə söz verdiyim, and içdim ki, nə məlumatlar var məcburi köçkünlərlə bağlı, hamısı sizlərə çatdıracağım. Və mənə də bir daha da burada təkrar edirəm. Biləsiniz ki, xahiş edirəm, bəyənmə verməyin. Heç kim bəyənmə verməsin ki, sıfırda olsun ki, mənə bir dənə əmin verən də bir olanda məhəbbət eləyir. Heç kim mənə səs verməsin, xahiş edirəm. Bəyənmə işarəsi vurmayın, xahiş edirəm. Kim baxır YouTube kanalına baxsın, baxmır, çıxsın geçsin. Bəyənmə olmaz. Bir dənə əmim quracaq inşallah. Və mənə də bildirdi ki, səhifənin adını dəyişirsən, qaçqın.com ictimai nəzarət pidində. Yəni belə bir, yəni o pidinimiz, yəni prezidentə dəstək ictimai nəzarət davam edir və səhifənin bu gündən adı olur qaçqın.com ictimai nəzarət. Və bir də təkrar edirəm, Azərqazla məcburi köçkünlərin dövlət komitəsinin arasında olan maliyyə borcuna görə 2020-ci ildə onu da bildirdi ki, əmim, asaqqalım, çox var olsun, bildirdi ki, o söhbəti bağlasınlar. Məcburi köçkünlərlə bağlı heç bir quruma boş-boşuna vəsait ödənilmir. Diqqətinizə görə təşəkkür edirəm və tez-tez də məlumat verəcəm. Heç kim dəstək verməsin, istəmirəm, xahiş edirəm, asaqqalımız bəs eləyir. Bütün nə var tez-tez məlumat verəcəm və məndə o blokda olanlar da icazə verdi ki, paylaş. Nədən də narazısan Azərbaycan dövlətinə və Azərbaycan dövlətinin təhlükəsizlik xidmətinə rəsmi ərizənində müraciət edərsən. Allah var eləsin, söz vermişəm, sözümə də sədaqətli olacağım. Yaşasın Azərbaycan dövləti, asaqqalımın əmimin qarşısında baş əyərəm. Əmim oğlanlar, əmim qızlarına da təşəkkür edirəm ki, bu günləri bizə bir naz nemət xan plovu yedizdirdilər. Var ol. Asaqqalın da bir dənə nəzərinizə çatdırım ki, ən xoşladığı, yəni bütün insanların xoşladığı, hər bir insanın xoşladığı musiqi var, janr var. O musiqini də mənə indi atacaq, müraciətimin, yəni o musiqi altında edəcəm. Allah millətimi, asaqqalımı, xalqımı, millətimi qorusun. Əmmə, əm uşaqlarını, əmim qızlarına da çox təşəkkür edirəm. Yaşasın Azərbaycan dövləti. Var olun.